Rusiyanın paytaxtı Moskva şəhərində ticarət mərkəzlərinin birində Azərbaycan bayrağı döşəməyə və divara həkk olunub. Məsələ ilə bağlı Rusiyadakı Azərbaycan diaspora nümayəndələri Rusiya dövlətinə rəsmi müraciətlər ünvanlayıb. Qeyd edək ki, ticarət mərkəzinin rəhbərlərindən biri Aşot Sermonyandır. Məlumata görə məhz onun təlimatı ilə bu miskin əməl yerinə yetirilib. Rusiyadakı azərbaycanlıların verdiyi son məlumatlara görə isə etirazlar öz bəhrəsini verib. Artıq döşəməyə həkk edilmiş Azərbaycan bayrağı sökülüb. Həm vətənlərimiz, mən hal-hazırda Rumyantseva ticarət mərkəzinin içindeyim. Nəzər üzə çatdırım ki, birinci mərtəbədə Azərbaycan bayrağının rəmzi ilə olan o xəttlər, palasalar götürüldü. Bax, sizə göstərirəm indi. Gördünüzmü? Götürüldü. İndi keçirik ikinci mərtəbəyə. Bugün de onu Allah koysa tutaracaq. Bu bizim böyük qələbəmizdir. Mən xalqıma müraciət edirəm. Nə qədər birlik olsa, o qədər yaxşı olar. Mən bu işlə əlaqəli səfriyyə də müraciət elədim. Diasporlara da müraciət elədim, diaspor rəhbərlərinə. Bunlara bu lazım deyilmiş. Amma mən demək istəyirəm ki, bu mənim öz əməyimdir.